Yayın ən isti ayı və son illərin ən isti günlərini yaşayırıq. Bu cür havalarda iş prosesinin tənzimlənməsi məsələsi aktuallaşır. Yüksək temperaturda, açıq havada iş prosesi necə olmalıdır? Əməkdaşımız Əhməd Məmmədov bu suala cavab axtarıb. Avqustun 20-sinə dək ölkədə hava isti olacaq. Bakıda və Abşeron yarımadasında havanın temperaturu 40 dərəcəyə qədər qalxacaq. Bu gün də paytaxtda yüksək temperatur müşahidə olundu. Aparılan çox illik müşahidələrə görə son illərdə Bakıda və Abşeron yarımadasında havanın maksimal temperaturu 2017-ci il avqustun 9-unda 42.6 dərəcə qeydə alınıb. Bakıda və Abşeron yarımadasında da yaxın günlərdə yağmursuz hava şəraiti proqnozlaşdırılır. Havanın maksimal temperaturunun 35-39, bəzi yerlərdə isə 40 dərəcəlik yüksələcəyi gözlənilir. Bölgələrdə də hava şəraiti yağmursuz olacaq. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın maksimal temperaturunun bəzi yerlərdə 35-40, mərkəzi Aran və Naxçıvan Muxtar Respublikasının bəzi rayonlarında 41-42, dağlarda isə 27-32 dərəcəlik yüksələcəyi proqnozlaşdırılır. Havanın kifayət qədər isti keçməsi, üstəlik gün vurma ilə bağlı müraciətlərin çoxluğu yüksək temperaturda iş prosesinin tənzimlənməsi məsələsini gündəmə gətirir. Paytaxtda apardığımız müşahidələr göstərdi ki, bu istidə tikinti sektorunda ənənəvi iş rejimi davam edir. Birə kimi işləyirik, sonra içəri girir. 5 dəqiqə çıxasıq da birə kimi işləyirik, birdən sonra saat 6-ya kimi də istirahat edirik. Kölgə olduğu üçün ikinci mərtəbədə kölgədə işləyirik. Qəti olmaz axı, bu günləri hava çox sərt istidir. Ona görə iş qrafiki belədir ki, yəni kölgədə işləməlidir. Bəs qanunvericilik nə deyir? Əmək hüquqlarının müdafiəsi liqasının sədri Sahib Məmmədov bildirir ki, havanın temperaturu 41 dərəcəni keçərsə, açıq havada iş prosesi dayandırılmalıdır. İstisna hallar üçün də çarə var. Belə işlər var ki, onları dayandırmaq mümkün deyil, o fasiləsiz davam etməlidir. Təbii bu halda işə götürən əlavə tədbirlər görməlidir. İş yerində deyək, zontların quraşdırılmasıdır, işçilərə tez-tez fasilələrin verilməsidir, onların deyək, həsir şlyapı ilə təmin olunmasıdır, sərinləşdirici mayələrin tez-tez verilməsidir və s. Yeri gəlmişkən, qanunvericiliyə əsasən, ölkə üzrə 41 dərəcədən yüksək temperatur olduğu halda iş prosesinin dayandırılması ilə bağlı xəbərdarlıq edilir. Əhməd Məmmədov, Samir Qaragözov, ATV Xəbər.